Qeydiyyatdan keçmiş rezidentlərin həyata keçirdiyi layihələr başa çatdıqdan sonra Sumqayıt Kimya Sənaye Parkında işçi sayı 8600 nəfəri keçəcək. Cənubi Qafqazın isə ən böyük sənaye zonası olan parkda yerləşən müəssisələrdə hazırda 6600-dən çox işçi işləyir. İndiyə kimi parkda 38 sahibkarlıq subyektinə rezidentlik statusu verilib. Onların gerçekleştirdiği layihələr əsasında Sumqayıt Kimya Sənaye Parkında daha 2000 iş yerinin açılması planlaşdırılır. Bunun için rezidentler tarafından əlavə olarak 394 milyon manatdan çox sermaye koyuluşu hayata geçirecekler. İqtisadi Zonaların İnkişafı Agentliyinin rezidentlere destek bölmesinin rehberi İlahi Abbasadə Reala müsahibəsində bildirib ki, Sumqayıt Kimya Sənaye Parkının rezidentleri 2023-cü ildə sermaye koyuluşu baxımından xüsusilə fəal olublar. Ümumiyyətlə, Sumqayıt Kimya Sənaye Parkının inkişafının dinamikasına biz baxsaq, burada hər il biz yeni rezidentlər qəbul edirik və hər ildə ənənəvi olaraq ölkə başçısının iştirakı ilə burada bir və birdən çox müəssisənin təməl qoyma və açılış mərasimləri keçirilir və elə ötən aylarda da bu parkda məhz 3 müəssisənin açılışı və 2 müəssisənin təməl qoyması reallaşmışdı. Cari ilin təkcə 11 ayında parkda 6 sahibkarlıq subyektinə rezidentlik statusu verilmişdir ki, bu rezidentlər tərəfindən 120 milyon manat investisiya yatırılacaq və 500-dən artıq iş yeri açılacaqdır. Parkın ümumi investisiya həcminə biz nəzər salsaq, bu Respublika üzrə sənaye parklarında yatırılmış ən böyük investisiyadır. Ümumi investisiya dəyəri 5,8 milyard manatdır və bu investisiyanın artıq 5,4 milyard manatı yatırılmışdır faktiki olaraq rezidentlər tərəfindən. Kimya Sənaye Parkı Azərbaycanın ənənəvi neft kimya şəhəri Sumqayıtın sənaye potensialının bərpası ilə yanaşı ölkə iqtisadiyyatının şaxələndirilməsinə də xidmət edir. Bu müəssisələr ölkədən qeyri-neft məhsullarının ixracının artırılmasına dəstək verir. Sumqayıt Kimya Sənaye Parkı əsasən kimya sənayesine fokuslansa da, amma burada istər neft sənayesinin yan sahələri, istərsə də qeyri-neft sektoruna aid bir çox sahibkarlıq subyektləri fəaliyyət göstərir. Bunlara misal olaraq müxtəlif sahələri biz misal gətirə bilərik. Məsələn, sürtkü yağlarının istehsalı müəssisəsi var burada, burada keramik plitələrin istehsalı var, müxtəlif tikinti materialları istehsalı, daha sonra ağır metallurgiya, qablaşdırma sənayesi və bir çox sahələri biz nümunə gətirə bilərik. Əgər cari ilin ilk 9 aylıq hesabatına biz nəzər salsaq, bu dövr ərzində Sumqayıt Kimya Sənaye Parkının rezidentləri tərəfindən 2,1 milyard manatlıq satış həyata keçirilmiş və bunun da təxminən 670 milyon manata yaxını ixracın payına düşüb. Yəni parkda istehsal olunan məhsulların 35%-ə yaxını ixrac edilib. Bu nisbət sənaye parkının bütün fəaliyyəti boyunca müşahidə edilib. İndiyədək Sumqayıt Kimya Sənaye Parkının rezidentləri tərəfindən 9,5 milyard manatlıq satış həyata keçirilib. Bunun da 3,3 milyard manatı ixracın payına düşür. Sumqayıt Kimya Sənaye Parkında ixraca dəstək verən rezidentlərdən biri Sokar Polimerdir. Müəssisənin baş direktoru Fuad Əhmədov Reala bildirib ki, müəssisənin istehsal etdiyi məhsulların 90%-dən çoxu ixraca gedir. Sokar Polimer müəssisəsi polipropilen və yüksək sıxlıqlı polietilen məhsullarının istehsalı ilə məşğuldur. Cari il kifayət qədər uğurlu olmuşdur bizim üçün. 23-cü ildə biz 210 min ton məhsul istehsal etmişdik ki, bu da keçən illə müqayisədə 26% artımdır. Bu 210 min ton məhsulun içində 139 min ton polipropilen, 71 min ton yüksək sıxlıqlı polietilen məhsulu təşkil etmişdir. İstehsal etdiyimiz məhsulların böyük hissəsi ixraca gedir. Bildiyiniz kimi müəssisə ixrac yönümlüdür. Və deyə bilərəm ki, 90%-dən çoxu ixrac bazarlarına yönəldilir satışlara. 10%-dən aşağı yerli bazarlarda reallaşdırılır. İxrac bazarları arasında əsas bazarlar regional qonşu ölkələrdir və burada böyük hissə MDB ölkələrinə məxsusdur, təqribən bir 65% hissəsi. Qalan 20% hissəsi satışların Türkiyə bazarına yönəldilir və digər ölkələrə. Müəssisə Azərbaycanın istehsalçılarının polipropilen və polietilen xammalına olan tələbatını tam ödəyir.
Əvvəllər bu mümkün deyildi və bir çox çeşidlər xaricdən ixal olunurdu. Çünki yerli sənaye yalnız iki çeşiddə xammal istehsalına malik idi. Sokar Polimer isə 50-dən çox çeşiddə məhsul istehsal edir. Bizim məhsulların kifayət qədər müxtəlif tətbiqi sahələri var. Burada həm tikinti, həm aqrar sahə, həm qablaşdırma və digər sahələrə tətbiq oluna bilər bizim məhsul. 50-dən çox çeşid istehsal edirik, məhsul növü istehsal edirik hazırda və əsas diqqətimizi məhsulların keyfiyyətinə yönəldirik. Bunun üçün bizim müasir nəzarət sistemlərimiz, regionda ən müasir polimer laboratoriyası mövcuddur. Hansı ki, bizə 24 saat, sutkada 24 saat ərzində məhsulun keyfiyyətinə nəzarət etməyə imkan verir və müştərilər tərəfindən böyük bir məmnuniyyətə nail oluruq məhsulun keyfiyyəti baxımından və stabil saxlanılması baxımından. Sokar Polimer Sumqayıt gənclərinin işlə təmin olunmasında da xüsusi rol oynayır. Müəssisədə işləyənlərin əksəriyyəti məhz sumqayıtlı gənclərdir. Şirkət bu gənclərin kadr hazırlığına xüsusi diqqət yetirir. Sokar Polimer'de təqribən 800 nəfər əməkdaş çalışır, kifayət qədər gənc kollektivdir və orta yaş 35 yaş təşkil edir. Biz çalışırıq əksər işçiləri yerli əhalinə, Sumqayıt şəhər əhalisinə cəlb edək. Kadrların təliminə, peşəkar hazırlığına böyük önəm veririk və mütəmadi təlimlərlə təmin edirik, təşkil edirik təlimləri. Və çalışırıq ki, bizim kadrlar ən müasir tələblərə cavab versinlər. Vacib məqamlardan birini də qeyd eləmək istərdim ki, kadrların işə cəlb olunması zamanı biz xüsusi üstünlük veririk müharibə iştirakçılarına, şəhid ailə üzvlərinə və hazırda 49 nəfər müharibə iştirakçısı və şəhid ailə üzvü çalışır bizim müəssisədə. Sumqayıt Kimya Sənaye Parkı həm də sənayenin müxtəlif sahələri üzrə kadr hazırlığına da xidmət edir. Yəni bu parkda yetişən kadrların bir qismi daha sonra ölkənin digər sənaye zonalarında, xüsusilə də işğaldan azad edilmiş ərazilərdə, yaradılmış sənaye parklarında Azərbaycan iqtisadiyyatının çiçəklənməsinə xidmət edəcəklər.